Salam, dəyərli Kanal 13 izləyiciləri. Hər həftə internet üzərindən yayımlanan onun baxış bucağı verilişinin növbəti buraxılışı efirdədir. Bu dəfəki qonağımız heykəl yazdığına görə həbs olunan gənc fəal Qiyas İbrahimovun vəkili Elçin Sadıqovdur. Qiyas İbrahimov bu günlərdə 10 il müddətinə həbs olunub. O, narkotik maddələrin qanunsuz dövriyyəsində ittiham olunurdu. Xoş gəlmişsiniz Elçin bəy. Xoş gəldim. Biz vəkillə elə bu məsələ ətrafında danışacağıq. Əvvəlcə soruşum ki, Qiyas İbrahimovla bağlı yəni cinayəti ittiham sübuta yetirildimi məhkəmədə? Onun cinayət törətməsi ilə bağlı ittiham sübuta yetirilmədi. Yeganə sübut işgəncə verilərək may ayının 10-undan 12-sinə qədər alınmış ifadələr nəzərə alındı. Hansı ki, həmin ifadələr işgəncə verilməklə alınmışdı və özünə qarşı ifadə vermək hüququ izah edilmədən alınmışdı. Əlavə olaraq, həmin ifadələr alınan zaman onun müdafiə hüququ təmin edilməmişdi və Avropa Məhkəməsinin Zaçenko Rusiyaya qarşı işində Avropa Məhkəməsinin də mövqeyi bir mənalı ondan ibarətdir ki, belə bir hallarda şəxsin özünə qarşı verdiyi ifadəni sübut kimi istifadə etmək olmaz. Yəni, ancaq məhkəmə onu sübut kimi təqdim etmişdi. Bəli, bəli. Siz vəkil olaraq nə qədər həbs cəzası veriləcəyini gözləyirdiniz? Düzü, alternativ işlərdə, yəni qeyri-siyasi işlərdə birinci məhkumluq narkobaronları hətta 10 il azadlıqda məhrum etmə cəzası təyin olunur. Və biz düşünürdük ki, məhkəmə ən azı hansısa bir kompromisa gedib, heç olmasa 234.1-ci maddəyə tövsif eləyər bu cəzanı, Qiyas İbrahimova irəli sürülmüş iddiamı. Amma bu belə olmadı. O hansı maddə idi? 234.1 orada yalnız saxlamadan söhbət gedir. Ona görə ki, satmasıyla bağlı ümumiyyətlə nə özünün ifadəsi, nə heç bir kəsin ifadəsi yoxdur, heç bir sübut yoxdur. Və Cinayət Prosessual Məcəlləsinin 126-cı maddəsində qeyd edir ki, hətta şəxs cinayəti özü etiraf eləsə belə, bu digər sübutlarla öz təsirini tapmadıqda sübut kimi istifadə edilə bilməz. Və biz gözləyirdik ki, məhkəmə yüngül cəza verəcək. Amma görünür ki, Qiyas İbrahimovun məhkəmədə o davranışı, xüsusilə də üzr istəməməsi heykəldən ağır cəza verilməsinə səbəb oldu və biz bununla bağlı apellyasiya şikayətini hazırlayırıq və yaxın gündə təqdim edəcək məhkəmə. Yəni, narkotik maddələrin qanunsuz dövriyyəsinə görə cinayət məcəlləsində nə qədər həbs nəzərdə tutulur? Əgər doğrudan o işlə məşğulsa, maksimum və minimum həb nə qədərdir? 5 ildən 12 ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Ancaq birinci məhkumluqda narkobaronlara 8 ildən artıq cəza verilməsini praktikada ümumiyyətlə görməmişik. Və təbii ki, Qiyas İbrahimova ağır cəza verilməsi, onun çıxışı da təsir elədi ağır cəza verilməsinə. Prokuror nələri səbəb gətirərək 9 il iş istədi? Hansı dəlilləri irəli sürdü? Dövlət ittihamçısı təbii ki, şablon olaraq qeyd edir ki, güya ki, Qiyas İbrahimovun təqsiri sübuta yetibdir. Onun əməlini ağırlaşdıran və yüngülləşdirən hallar yoxdur. Və qeyd elədi ki, o hesab edir ki, azadlıqdan məhrum edilməsə Qiyas İbrahimov islah edilə bilməz və ona görə də 9 il azadlıqdan məhrum etmə cəzası tələb etdi. Ümumiyyətlə, qanunvericilikdə həm də belə bir qayda var ki, əgər ağırlaşdıran hallar yoxdursa, 4-də 3-dən artıq cəza təyin edilməsi qanunvericilikdə yol verilməzdir. Yəni, Qiyas İbrahimova bütün hallarda 9 ildən artıq cəza verilməsinə qanunvericilik yol vermirdi. Yəni, ona verilmiş cəzanın 10 il olması da tamamilə, yəni biz hesab edirik ki, qanunsuz bir haldır. Praktikanızda olubmu vəkili fəaliyyətiniz dövründə? Prokurorun istədiyi işdən, dövlət ittihamçısının irəli sürdüyü işdən daha çoxunu hakim versin? Çox nadir hallarda belə bir işlər eşitmişik, amma praktikamızda olmuyor. Qanunvericilik bunu birbaşa qadağan eləməsə də, amma qanunvericilik qeyd edir ki, məhkəmə yalnız dövlət ittihamçısının təqdim elədiyi ittiham həcmində işə baxır və biz hesab edirik ki, ittiham həm də cəzanın həddini əhatə edir. Ona görə ki, cəza siyasətini də həyata keçirən prokurorluqdur və məhkəmə ancaq arbitr funksiyasını yerinə yetirməlidir, yəni ancaq ədalət mühakiməsini həyata keçirməlidir və biz hesab edirik ki, məhkəmənin artıq arbitr funksiyasından kənara çıxaraq
ittiham funksiyasının yerinə yetirilməsi və cəzalandırıcı qismində çıxış edib ağır cəza verilməsi hüququn prinsiplərinə ziddir. Qiyas İbrahimovun məhkəmədə son sözünü dinləyənlər həm də bildirirlər ki, 10 il daha çox yəni iş istəməsinə, iş verilməsinə hakim tərəfindən onun daha çox onun son sözü ilə, sərt çıxışla bağlı olub. Bu həm də söz azadlığına qarşı bir addım deyilmi hakimin hərəkəti? Təbii o bir mənalı olaraq dövlət ittihamçısının 9 il işlədikdən sonra məhkəmənin 10 il cəza təyin eləməsi düşünürəm ki, bir mənalı olaraq Qiyas İbrahimovun son sözünün mətninə görə idi. Və ümumilikdə Qiyas İbrahimovun belə deyək ki, həbs edilməsi və işgəncələrə məruz qalması və bizim əsas arqumentlərimizdən də biri odur ki, söz azadlığına müdaxilədir. Və Azərbaycan hökuməti Qiyas İbrahimovun içində 18-ci maddə, konvensiyanın 18-ci maddəsinə zidd olaraq söz azadlığını orada konvensiyanın 10-cu maddəsində göstərilmiş məqsədlərlə yox, siyasi məqsədlərlə məhdudlaşdırır. Bəli, biz əminik ki, konvensiyanın 18-ci maddəsi Qiyas İbrahimovun işində pozulur və Avropa Məhkəməsinin gələcəkdə bu barədə qərarının olacağına inanırıq. Tamam. Ümumilikdə götürəndə heykəl yazmaq, bir tanınmış şəxsin heykəlini yazmaq nə dərəcədə cinayət sayılır? Yəni, bu cinayət məsuliyyətinə cəlb olmaq üçün əsasdırmı? Heykəl yazmaq Azərbaycan qanunvericiliyinə görə nə inzibati məsuliyyətə səbəb ola bilər, nə cinayət məsuliyyətinə səbəb ola bilər. Təbii ki, bu heykəl tarixi abidə deyilsə, yəni Heydər Əliyevin heykəlləri tarixi abidələr siyahısına daxil deyil. Onu Mədəniyyət Nazirliyi tərəfindən bu barədə müvafiq qeydlər aparılmayıb və siyahıya daxil edilməyib. Ona görə də o heykəllərin yazılmasına görə heç bir hüquqi məsuliyyət yoxdur. Nə inzibati, nə cinayət məsuliyyəti yoxdur qanunvericilikdə. Qiyas İbrahimov özü məhkəmədə etiraf etdimi ki, mərhum dövlət başçısı Heydər Əliyevin heykəlini yazmışdı? Bəli, etiraf etdi, ilk günlərdən etiraf etdi və bildirdi ki, Bayram Məmmədovla birlikdə may ayının 9-undan 10-una keçən gecə heykəli yazıb və fotoşəkilini paylaşıblar. Bundan sonra Qiyas İbrahimovla bağlı hansı hüquqi addımlar atılacaq? Nə edəcəksiniz? Qiyas İbrahimovla bağlı biz bütün halları çalışırıq ki, tükəndirib Avropa Məhkəməsinə göndərək və artıq həm Bayram Məmmədovun, həm Qiyas İbrahimovun bir neçə şikayəti Avropa Məhkəməsinə göndərmişik və qərardan da apellyasiya şikayəti verəcəyik və bütün hallardan biz çalışacaq ki, bütün hallara Avropa Məhkəməsi obyektiv qiymət versin. Ona görə ki, biz daxildə inanmırıq ki, müstəqil məhkəmələrin olmadığını hər kəsə bəllidir və biz inanmırıq ki, ədalətli qərar qəbul olunsun. Ancaq bütün hallarda biz daxili müdafiə vasitələrini keçəcəyik. Yəni, apellyasiya məhkəməsinin cəzanı azaldacağına ümid etmirsiniz? O ehtimallar ehtimal olaraq ola bilər, ancaq hələ ki, belə bir ciddi ümidimiz yoxdur buna. Prosedur nə qədər, neçə ay tələb olunur ki, siz Avropa Məhkəməsinə qədər işə apara bilərsiniz? Ali Məhkəməyə qədər tükəndirilməlidir daxili müdafiə vasitələri. Birinci apellyasiya və kassasiya instansiyaları tükəndirilməlidir. Ondan sonra Avropa Məhkəməsinə müraciət olunmalıdır. Ancaq Qiyas İbrahimovun bir neçə şartı həbsinlə bağlı, işgəncələrlə bağlı məsələlər göndərilib Avropa Məhkəməsinə. Avropa Məhkəməsinin qərar çıxardığı əksər işlər var ki, ölkədə yenidən onlara baxılmır, həmin qərarlar icra olunmur. Təbii ki, yəni, belə bir qərarlar var və bu qərarların icra olunmaması qanunsuzluq və konvensiyaya zidd bir hərəkətdir. Mən düzü hələ ki, Azərbaycan hökumətinə müəyyən xəbərdarlıqlar olunub, amma çox güman ki, konvensiyanın 46-cı maddəsinə əsasən Avropa Məhkəməsi artıq bir neçə işi, o cümlədən İlqar Məmmədovun işinlə bağlı ciddi qərarlar qəbul edəcək. Əgər iş Avropa Məhkəməsinə qədər gedib çıxarsa, həm də yəni Qiyas İbrahimovla bağlı məsələ ifadə azadlığına, söz azadlığına bağlı təsbit oluna bilərmi? Bəli, bəli. Bizim şikayətlərimiz ifadə azadlığına dayanır. Həm də Qiyas İbrahimov bildirmişdi ki, ona işgəncələr olub, dəfələrlə bunu bildirmişdi. Bununla bağlı hansısa bir vəsatətlər qaldırdınızmı, şikayətləriniz oldumu? Nəyə nail ola bildiniz? İşgəncələrlə bağlı bütün daxili müdafiə vasitələrini tükəndirmişik və hazırda İş Avropa Məhkəməsindədir. Və deməli,
işgəncələrlə bağlı məsələni təəssüf edirəm ki, Azərbaycan hökuməti gizlətməyə çalışdı. Ancaq əsaslı səhvlərlə bağlı preventiv qrup Qiyas İbrahimovla və Bayram Məmmədovla görüşmüşdü və onlar işgəncə izlərinin olduğunu bildirmişdilər. Və hətta işgəncə izləri tam itənə qədər Qiyas İbrahimov və Bayram Məmmədov ekspertizadan da keçirilmədi. Ailələrlə də görüşlə icazə verilmədi. Faktik olaraq biz hesab edirik ki, bunun hamısı işgəncə faktlarının gizlədilməsinə yönəlmişdi və bunu da şikayətimizdə göstərmişik təbii ki. Siz uzun illər həm də media hüquqları institutuna çalışmısınız. Bu QHT-nin fəaliyyəti hazırda nə yerdədir? 2014-cü ildən fəaliyyətini dayandırıb və Vergilər Nazirliyinə də bu barədə rəsmi sənəd təqdim olunubdur. Bu fəaliyyəti dayandırma QHT-lərinə qarşı qaldırılmış cinayət işi ilə bağlı olub. Hazırda media hüquqları institutu heç bir fəaliyyət göstərmir. Bu institut jurnalistlərə pulsuz hüquqi yardımlar eləyirdi. Məhkəmələrdə jurnalistlərin hüquqlarını daim müdafiə eləməklə fərqlənirdi. İndi müraciət edən jurnalistlərə nə deyirsiniz məsələn? Pulsuz hüquqi yardım bitdi? Təbii ki, biz çalışırıq ki, jurnalistlər, mən şəxsən özüm barədə deyim ki, mən jurnalistlərin hüquqlarını media hüquq institutu fəaliyyətini dayandırandan sonra da müdafiə edirəm. Və çalışırıq ki, imkansız jurnalistlər də öz hesabımıza müdafiə eləyək və ancaq ümid qalır ki, bu işləri Avropa Məhkəməsinə göndərmək. Hazırda müdafiə elədiyiniz jurnalistlər varmı? Hazırda difamasiya ilə bağlı müdafiə etdiyim jurnalistlər də var. Təqiblərə məruz qalma ilə bağlı jurnalistlər də var. O cümlədən Meydan TV ilə əməkdaşlıqda təqsirləndirilən şəxslərə qarşı ki, təqiblər olunur, onların dışı bizlərdir. Hələ yerli məhkəmələrdədir. Avropa Məhkəməsinə göndərilənlər də var onların içində. Bayram Məmmədov, Qiyas İbrahimovla birgə həbs olunmuşdu. Onunla bağlı vəziyyət necədir? Məhkəməyə nə vaxt çıxarılacaq? Sabah Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Eynullah Vəliyevin sədrliyindən saat 10:30-da hazırlıq iclası keçiriləcəkdir. Və hazırlıq iclası açıq keçiriləcək və biz orada müəyyən vəsatətlərimiz olacaqdır. Bunları qaldıracaq. Tamam, təşəkkür edirəm sizə ətraflı cavablar üçün. Çox sağ olun. Hörmətli Kanal 13 izləyiciləri, bu dəfəki qonağımız vəkil Elçin Sadıqov idi. Siz müzakirə etdiyimiz məsələyə bu dəfə onun baxış bucağından baxdınız. Bizi izləməyə davam edin.